O kızı gören kimi dedik niye çıkmışsan dedi Murad'a göre çıkmışam. Gene de sebep gel Murad. Gelin biz Meryem'i dinleyebiliriz. He. Zeng o bir dakika Meryem. Pis vəziyyətdədir. Meryem'i zeng eləmiyor. Meryem pis vəziyyətdədir. O əgər özündə olsaydı, yani ne bileyim, eğer usta durabilirdi. Yox, zeng eləyə telefonla danışa bilərik. Yox, aha da deyə bilmir. Hiç onunla kəkəliyirdi, vabşi danışa bilmir. Meryem incidilməyəcək ki bu hərəkətinə görə. Meryem incidilməyəcək psixoloji. Yox, bir dakika, evdə, ailədə. Yox, hayır, nə görəcək? Meryem mentallığa görə, düşüncəvizə görə, qıza qarşı bir biz əgər burada düşüncəmizi bildiməsəydi, o qız tapılmazdı bu dəqiqə. Ola bilər tapılardı. Anaya mikrofon verək. 3 günə, yana bilim 5 günə. Başa düşürüm. Tapılana nə olur olsun deyirəm, incidilməyəcək ki qohumları tərəfindən, yaxınları tərəfindən. Kim istəyir ki başına? Hansı oğlana görə niyə belə eləmisən? Yox, nə görə indi oğlan mən burdan adəti qurumlara səslənirəm ki, Həsənzadə Muradı ya Beyləqandan çağırsınlar, desinlər ki, bu qızın niyə belə hüquqları ilə oynamışsan, demirsən sən istəyirəm, sonra 25-ci günü telefonu söndürmüşsən. Ya buradakı adəti qurumlar, ya da ki Beyləqandakı. Bunu niyə çağırmırlar, mənim maraqlı bir yəni, Meryem ifadəsində deyibdir ki, mən Murada görə 25 evden çıkıp Murat demiyor va cəbəri. Ben demirəm Murat onu çağırıb. Yani ne deyibdir? Neçə. Muratla havasla danışıb ki, yani bu təsdiq olunur ki, bu 25-ci günü biz görüşəcək, ya gələcək. Nəsə elə bir söhbət olub ki, bu 25-ci günü evden çıkıb. Əsas kızı incitməyəsiniz də. Əsas kızı incitməyəcək. 25-ci günü Murada niyə zəhət çatmayıb? Burada əgər Bakıda adəti adam qurumlar... fikrini deyib sonra geri durur. Bu ayrı məsələ. Necə? Kızınıza deyirəm, mən 5 dəfə deməkdə məqsədim var. Burada değilsiniz ama sonra evde kıza karşı kızı agresiya olmamalıdır. Esas odur. Ancak sevgi sığal. Murat Beyləqanda oturur. Ben bunu demekte nedir məqsədim? Sabah bunun kızını eləyə bilər, onun kızından eləyə bilər, bunun kızının başına gələ bilər. Ben burada onu görə deyirəm ki bunu. Ben bu deyək ona zəhvırsam, o promo 102'ni yığacaq ki, reketli üstündə mənə hədə qorxu gəlir. Bir sən azım, kulaq açın mənə. Bu adəti qurum hemen insanı çağırsa ki, bölmüyor. Beyləqan rayonu polis idarəsi. Çağırsa ki, bu iki gündür veriliş gedir. Sən gəl bir idarə görün, bu kıza nəyə görə yazmışsan? Qanunla ona bir şey eləmək olar. Məsələn, elə qanunla onu demək istəyirəm, kulaq açsa deyəcəkdir onu. Onu çağırılmalıdır ki, ay qardaş, sən oturmuşsan Beyləqanda yazsan ki, mən neftçilərdəyəm. Səni istəyirəm, ya nəsə belə, belə gələcəyimiz olacaq, nə bilim belə olacaq. Bu kız da sənə inanır, 13 yaşında kızdır. Ağlı işləmir, nə desən inanır. Sənə inanır 25-ci günü, əgər sənə niyyəti ilə çıxıb çölə. Kənan, bir dəqiqə, xayiş edirəm, hər kəs sakit. Kənan, Meryem ifadəsində nə deyir? Mən demirəm, Meryem düzdür. Meryem, mən Meryem'i... Mən bulvarda Meryem'i görürüm, sual verdim ki. Suallar verdim. Evden niye çıkmışsan? İcazə verin. Xayiş edirəm, mən söz verməyincə qonaqlarımız danışmasın. Buyur. Kənan, mənə onu denən öncə. Meryem sənə nə dedi? Meryem mənə və polislər qarşılıqda hamı bilirdi. Dedi ki, mən Murada görə evdən çıxmışam. Murada görə. Mən dedim ki, Murad sənə... Buna Murad mı deyibdi ki? Murad mı həmən günü sənə deyib ki, çat? Dedi, yox, həmən günü deməyib. Amma havasında söhbət olub ki, 25-ci günü mən sənə zəfracam, gələrim, ya qaçarım. Yaxşı, Muradla danışan Aysel kim olubdur? Muradla danışan Aysel olmuyor. Həmən bu Meryem özü olub. Mən onu soruşdum. Nəyə görə? Ona görə ki, bunun fikri ilə ki, deyirəm, nəyə görə bəs Aysel adı ilə danışmışsan? Dedi, görün, mən Aysel adı ilə bu oğlan yazsa, bu oğlan bununla danışar, danışmaz. Mən dünən bu sualı verdim. Yəni, qısqançılıq çeynən ki, mən... Aysel adınla, Muradla danışım, görüm Murad başqa qızla danışar yoxsa yox? Bax elə bilmir. Deməli, Aysel adınla hətta onda belə çıxır ki, Meryem Muradı da aldadıbdır ki, Aysel'in bir dənə xəstə qardaşı var, elçi gələcək, Meryem'i alacaq, Meryem'i qaçırdacaq. Deməli, bütün bunlar hamısı Meryem özü qurmuşmuş, özü planlaşdırıb və Murada da zəng eləyib Aysel adınla bu yalan məlumatları verirmiş.